Son dəqiqə xəbəriylə yayımdayıq. Azərbaycanın Müdafiə Naziri General Polkovnik Zakir Həsənov Türkiyəyə yola düşüb və bildirilir ki, Azərbaycanın Müdafiə Naziri Türkiyəli həmkarı Hulusi Akar'la birlikdə Qars'da olacaq və artıq 11 gündür ki, keçirilən qış 2021 hərbi təlimlərini birlikdə izləyəcəklər. Hərbi təlimlər isə yerli vaxtla saat 12-də Bakı vaxtı ilə isə təxminən saat 1 radələrində başlayacaq və çox geniş miqyaslı hərbi təlimlərdir. Onu da vurğulayım ki, ümumilikdə 1268 hərbiçi iştirak edir bu hərbi təlimlərdə ki, bundan da 66-sı Azərbaycanlı hərbiçilərdir. Və qarşıya qoyulan çox çətin tapşırıqlar var idi ki, 11 gün ərzində hərbiçilər soyuq hava şəraitinə baxmayaraq həmin o tapşırıqları yerinə yetirdilər və bugün sabah artıq sonuncu məşqlərini, sonuncu təlimlərini həyata keçirəcəklər ki, bundan öncəki canlı yayımda da demişdim. Bax, mənim arxada gördüyünüz bu meydanda, bu sahədə F-16 qırıcıları havaya qalxacaq, toplardan atəş açılacaq və bundan başqa pilotsuz uçuş aparatları öz vəzifələrini yerinə yetirəcəklər. Atak helikopterlərini görə biləcəyik biz burada və təbii ki, tankların manevrları olacaq ki, Azərbaycan tankçıları da artıq 11 gündür ki, yəni 11 gün 1 fevral, 12 fevral tarixləri arasında rəsmi təlimlərin keçirildiyi vaxt, amma ondan bir neçə gün öncə artıq Qarslıydılar, ərazini öyrənirdilər, relefə uyğun necə hərəkət etmək olar bu barədə, belə deyək, kəşf edirdilər ərazini. Eşidək, tankçımız hansı ki günlərdir buradadır və o da təlimlərdə iştirak edir. Yollar təlimin sonuncu günüdür. Taktiki fəaliyyətlər icra olunacaq. Türkiyə və Azərbaycan qardaş dövlətlərinin birgə təşkil etdiyi taktiki tankların hava hücumundan müdafiə qüvvələrinin və digər şəxsiyyətin fəaliyyətləri icra olunacaq. Ruh yüksəkliyi ilə bərabər şəxsiyyət çox profesional bir şəkildə nümayiş göstərilir. Tank bölük komandiriyamdan hal-hazırda mənim, yəni Azərbaycan Respublikasının tankların fəaliyyəti icra olunacaq, onları idarə etməklə. Azərbaycana məxsus hansı tank meydanda olacaq poligonda? T-90 tankları. Bu tankların üstünlüyü əsasən çətin şəraitdə ərazidən keçmə, taktiki texniki xüsusiyyətlərinə nəzər salsaq, onun idarə olunan raketləri və bir çox mərmi növlərindən atəş xüsusiyyətləri, sualtı keçidini təmin etmək üçün qurğular və s. çox əlverişli texnikaya malikdir. Və təlimlərin ən həyəcanlı yerlərindən biri də o olacaq ki, təlimlər artıq başa vurulduqdan sonra həmin bu sahədə, bu ərazidə bütün tapşırıqlar yerinə yetirildikdən sonra xüsusi rənglərlə Azərbaycan və Türkiyə bayraqları ərazidə canlandırılacaq və bununla da artıq qarşıya qoyulan tapşırıqların yerinə yetirilməsi barədə yüksək rütbəli hərbi şəxslərə və təbii ki, hər iki ölkənin müdafiə nazirinə bir növ bu təqdim olunacaq. Onu da vurğulayım ki, Türkiyənin yerli mediyası hazırda ərazidədir və onlar da birbaşa yayımlayacaqlar. Təbii ki, hərbi sirləri qorumaq şərti ilə eləcə də Azərbaycanın da Türkiyədə, yəni Azərbaycan mediyasının da Türkiyədəki təmsilçiləri məhz Qars'da həmin bu hərbi təlimləri izləyirlər. Siz də Real TV-ni izləməkdə davam edin.